Biz iki gün ərzində məhsuldar görüşlər keçirdik. Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan tərəfindən qəbul olunduq. Biz hər zaman Türkiyənin yanındayıq. Bütün beynəlxalq təşkilatlarda hər iki ölkə vahid mövqedən çıxış edir. Bu fikirlər Azərbaycanın baş naziri Əli Əsədova aiddir. Azərbaycana bütün məsələlərdə göstərilən dəstəyə görə qardaş Türkiyə təşəkkürümüzü bildiririk. Azərbaycan da hər zaman qardaş Türkiyənin yanındadır. Eyni zamanda əziz qardaşım Sayın Fuad Oktay bəyə də səmimi görüşümüz oldu və bir neçə gün arasında heyətlərlə bərabər, nazirlərimizlə bərabər hesab edirik ki, işgüzar işlədik və qarşımızda qoyulan məsələlər həlli istiqamətində xeyli irəli keçdik. Komissiyanın bugünkü iclası bir daha onu göstərdi ki, Azərbaycan, Türkiyənin fikirləri bütün məsələlərdə üst-üstə düşür. Bir çox məsələləri müzakirə etdik. Gündəlik kifayət qədər geniş olmuşdur və heç bir məsələ ilə bağlı heç bir fikir ayrılığı yoxdur. Niyyətimiz, amalımız birdir. Bu da ondan ibarətdir ki, Türkiyə-Azərbaycan dostluğu və qardaşlığı, qardaşlıq əlaqələri bundan sonra da uğurla inkişaf etsin və ölkələrimiz daha da güclü olsun. Bugün bir çox məsələlər geniş müzakirə olundu. Önəmli qərarlar qəbul edildi, protokol imzalandı və tədbirlər planını təsdiqləndi. Siyasi əlaqələrimiz haqqında geniş fikir mübadiləsi aparıldı. Bir daha əmin olduq ki, əlaqələr strateji xarakter daşıyır və iki qardaş xalqın iradəsini əks etdirir. Biz bütün beynəlxalq təşkilatlarda, təşkilatlar çərçivəsində vahid mövqeydən çıxış edirik və bir-birimizi hər zaman dəstəkləyirik.